Bu yaxınlarda həmkarımız Vahid Əhmədov mətbuatda xoşa gəlməz müsahibə verib. Blogerin suallarının təsiri altına düşən həmkarımız dövlətin həyata keçirmiş olduğu fundamental məsələlərə şübhə toxumu səpməyə çalışdı. Unikal xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Fəzail Ağamal deyib. Sitat: Məni narahat edən millət vəkilinin Azərbaycan dövlətçiliyinə təhdidləri qərəzli münasibətlərdir. Vahid Əhmədov ölkə prezidentinin sosial siyasətinə kölgə salır. Bunu ən müxalif tezislərlə əsaslandırmağa çalışır. Belə çıxır ki, Azərbaycanda uzun illərdən bəri həyata keçirilmiş sosial siyasət heç bir nəticə verməyib. Bundan sonra Milli Məclisin sədri Sahibə Qafarova tapşırıq verib ki, deputatın işinə intizam komissiyasında baxılsın. Deputatlar sədrin tapşırığını dəstəkləyib. Vahid Əhmədov həmçinin ona qarşı olan çıxışlara cavab verib. Həmişə dövlətimin yanında olmuşam. Dövlətimin mövqeyini müdafiə etmişəm. Yenə də müdafiə edirəm. O bildirib ki, istər Milli Məclisdə, istərsə də mətbuatdakı çıxışlarında hansı mövqeydə olduğu bəllidir. Bu çıxışların haradan idarə olunduğunu dəqiq bilirəm. Kim bu göstərişi verib, onu da bilirəm. Vaxta gələndə bunun hamısı açılacaq. Fəzail Ağamalı təklif etdi ki, intizam komissiyasında baxılsın. Etiraz etmirəm, baxılsın. Orada da bütün suallara cavab verməyə hazıram. Millətin və dövlətin yanında olan insanım, deyə deputat bildirib.